Ben diyen de inanmırdım. Ana tutanlardan biri Coşkun'uymuş. Değir başıma torba keçirdiler. Ama sesinden tanıdım. Hə, Cavanşir, indi mən danışım. Aslında bilmirəm sevinməyim düzdür ya yox. Ama içimdə bir xoşbəxtliyi var. Hə, Dəniz məni ofisinə çağırmışdı. Gülü kim getirir? Bir rəfiqəm göndərib. Ofisin açılışına göre. Anarı kaçırdanlardan biri deyəsən coşkunuymuş. Hardan bildin özü dedi? Ağabey dedi mənə. Anar gəlib çıxıb. Canxan, atamın bir oğlu daha var, ama səndən gizli. Səndən gübürəm. Sən atamın qanın içərəm. Mama. Ata, niye bir kefsin? Heç kızım. Anamla görüşmüşsən yəqin. Danışmışsan, o da gelmek istemiyor, ha? Yox bala. Sən elə görmək istəyirsən. Ama elə deyil. Bacağın işleri imkan versə, ananla da görüşəcəyəm, danışacağım. Neyini ki, Dəniz? Üzüyü qaytarıb. Nə? Üzüyü qaytarıb? Yəni, xəbərimiz yoxdur da bununla. Otur, Səma, otur. Qaytarıb, xəbərimiz də yoxdur. Özü qaytarıb. Sənə heç nə demədən, üzüyü qaytarıb. Bunun da əhəmiyyəti yoxdur. Necə yəni əhəmiyyəti yoxdur? Ata, səni tanıya bilmirəm. Belə bir məsələdə, yəni qızına keçirsən, biabır olacağımız bir məsələdə, ata. Dənizi görüb nə qədər sevirsən ki, ona bu hərəkəti keçirsən.
Dənizi sevib sevməməyimin bura nə dəxli var axı, nə aidiyyəti var? Aidiyyəti var, ata. Mən bu hərəkət eləsəydim, məni asardın. Amma sevimli qızın Dəniz xanım. Sənə arxayındır. Bilir ki, atası onu bağışlayacaq. Ata, səni heç tanıya bilmirəm. Sənin... Səma! Bilib bilmədən ağzına gələyə danışma. Eləyibsə deməli bir səbəb varmış. Oo, başa düşdüm. Ailəmizin göz bəbəyi Dəniz Kərimova. Üstünə toz qonmaz. Bütün günahları bağışlanan mələk. Söz tapar... Səma! Bir dəfə Dənizin yanında olmadın, doğma bacının. Sən elə fikirləşirsən ki, böyük bir səbəbi olmadan Dəniz bunu eləsə, mən belə sakit oturub baxacaqam ona. Belə sakit baxacaqam. Səni böyüdəndə harada sərf eləmişik biz? Bəlkə hələ böyüdüb başa çatdırmamısınız məni. Yenə Dəniz, sənin üstündə yenə mənim üstümə acıqlandılar. Yenə söz eşitdim. Yaxşı Dəniz xanım. Bunun acıqlığını sənin elə çıxım ki, görərsin. Alo. Ən səma işdirəm. Aha. Hə, əlbəttə, əlbəttə işdirəm. Ofis? Dənizin ofisi var. Hə, yaxşı. Göndər, göndər, əlbəttə, hə, göndər. Gözləyirəm. Mən sənə borçlu. Çox sağ ol. Əclav. Məni qaçırdın, attın zirzəmiyə. Qız çıxdı əlimdən. Qardaşım. Amma səni buraxmayacam. Necəsən, qardaşım? Hər şeyi körləyən sənsən. Öldürəcəm səni. Qardaşımı öldürəcəksən, hə? Sən mənim qardaşım deyilsən, eşitdin? Yaxşı görək, ayıbdır. Əllərim sənə. Bununla barışmalısan, hə, mən sənin qardaşınam. Sən mənim qardaşımsan? Bəli.
Onda məni niyə tutub saldın Sirsəmiyə? Hı? Niyə əlmi qolumu bağladın? Onsuz da qaçdım da oradan. Qaldın yenə də yana-yana. Mən olsun səhə buraxacaqdım. Başa düşürəm səni. Əvvəl elə idi ki, səni borca görə incitmişəm. Amma mənim ağalarım olub onda. Nə deyirdilər, onu deyirdi. İndi hər şey dəyişib. Mən özüm-özümün ağasıyım. Sadəcə istəyirəm ki, Ağabəy ağayı biraz əziyyət çəksin. Başqa heç bir şey. Buyurun. Salam. Salam. Ümid edirəm bu dəfə dosta zəngin səbəbi ürək açan mövzudur nəsə. Təəssüf ki, deyil. Nə olub ki, Dəniz? Hələ deyirsən, başa düşmürəm. Bu gülü mənə göndərən adama elə güvənmək istəyərdim ki, təsəvvür eləyə bilməsin. Amma olmadı. O gülü göndərən adam neyinib ki, ona inanmırsan? Gözəl güllərdir, hə? Güldü də. Gözəldir. Amma mən gülün gözəl olmağını deyil. Bu gülü mənə verən adamın düzgün olmağını, sözündə dürüst olmağını istəyərdim. Sən hardan bilirsən ki, onları göndərən adam sözündə düz biri deyil? Coşku, mən sən dost bildim. Ürək sirrimi açdım, sənə dedim. Amma sən mənə yalan danışdın. Sən məndən doğruları gizlətdin. Nə yalan danışdın? Hansı doğruları gizlətdin? Anarı qaçırtdığını yalan dedin. Qaçırtmadım dedin. Coşku, mənə maraqlı deyil, sən anarı nəyə görə qaçırtdın? Mənə maraqlıdır ki, sən mənə niyə yalan danışdın? Başa düşürsən? Dəniz. Mənim xəbərim olmadan barəmdə məlumat yığırsan və öz başına hələ bir üstəlik qərar da çıxardırsan. Bunu artıq üçüncü dəfə də edirsən. Mən müharibədə döyüşdüm, güllə yarası almadım. Amma səndən üçüncü dəfədir ki, yara alıram. Madam ki, hər şeyə qərar vermişsən özün, hər şeyi həll eləmişsən, bilmişsən, onda danışacaq bir şeyimiz də qalmayıb. Mən getsəm yaxşı olar. Gözdə Coşqın, hara gedirsən? Coşqın, dayan. Hələ söhbətimiz bitməyib. Məhkəmə davam edir hələ. Hə? Səma, atan sənə nə dedi? Niyə belə əsəbsən? Yenə həmişəki kimi Dəniz xanımın üstündə danlandım. Xəbərin var idi də sən, hə? Var idi. Dəniz demişdi mənə. Elə yaxşı eləyib, elə nişanlı, elə qaynana olmaz olsun. Bacım üzüyü qaytarır, evdə hamının xəbəri var, tək məndən başqa. Mən ümumiyyətlə bu evdə niyə yaşayıram? Mən sizlə niyə yaşayıram? Yaxşı da, yenə başlama. Anam məktubu gətirməsəydi, heç nədən xəbərim olmazdı. Məktubu oxuyandan sonra atama yazığım gəldi. Gərək Dənizə deyim ki, bir yerdə olaq, sözümüzü bir yerə qoyub atamızı danışdırmayaq. Bəlkə onda atamız peşman olub anamızı geri qaytarmaq istəyər. Səma, sən nə danışırsan? Yenə aranı qarışdırmayı. Və yaxşı edirəm, sənə nə var? Səma! İndiyə qədər ağzıva gələn demsən mənə. Mən sənin anan yaşındayım.
heç vaxt sənə cavab qaytarmamışam. Səni qucağımda böyütmüşəm. Layla çalmışam sənə. Yed izdirmişəm, iç izdirmişəm, çim izdirmişəm. Heç utanmırsan? İndi də heç nə deməzdim sənə. Amma söhbət ailədən gedir. Sizin ailədən. Sən atanın, bacının yanında olmaqdansa, ananı gətirmək üçün planlar çəkməkdənsə, sən evdə soyuqluq yaratmaq istəyirsən? Mən buna imkan verməyəcəm. Eşidirsən? Düzdür. Mən sənin anan ola bilmərəm. İnşallah özü qayıdar. Amma anan gedəndə sizi, bu evi mənə tapşırıb gedir. Ona görə də canım qədər sevdiyim, bacı qədər əzizlədiyim Yaqutun evində iki tirəlik salmağına imkan verməyəcəm. Eşidirsən məni? Özü də, Dənizi də bu işə qatma. Yenə Dəniz? Sözünüzün əvvəli, axırı Dəniz. Bir səma da deyin də, səma, səma, səma! Dəniz, mən elə şey eləməmişəm. Bunu başqası desəydi, mənə təsir eləməzdi. Amma sənin deməyin məni yandırır. Başa düşürsən ki, bu məsələni Anar özü deyib. Deyib ki, Coşqun oradaydı, məni qaçırdan Coşqunu dedi. Görüb məni orada. Səs nə işi deyib? Sən deyəsən yadından çıxıb, bir dəfə də bu adam mənə şər atmışdı. Həmin gecə olan hadisələri başqa cür danışmışdı. Nə tez unutmursan? Hələ də ona inanırsan sən? Bax. İnanmaq məsələsini qarışdırma, mən sənə inanmaq istəyirəm. Amma onun da dedikləri hadisələrlə üst-üstə düşür. Ona görə mən belə qalıram. Dəniz, deyir sənə inanmaq istəyirəm. Amma valla inanmaq istəmək belə olmur. Olmur belə. Kimə inanmaq istəyirsən? Hə, Dəniz? Banditə? Adam oğrusuna? Anar, səbir kasamı daşdırırsan artıq sən. Səbirsizlik eləyib nə eləyəcəksən, sən? Hə, bu dəfə nə eləyəcəksən? Birinci dəfə gəldin, az qalsın Dənizi öldürəcəkdin. İkinci dəfə məni qaçırtdın. Üçüncü dəfə. Neyiniyəcəksən? Sən məqsədin nədir? Neyinirsən? Nəyə ört-bastır eləmək istəyirsən? Öz acizliyi bil. Hayda! A kişi, sənlə necə danışmaq lazımdır? Sənə necə başa salım ki, bizdən uzaq dur. Dəniz mənim nişanlımdır. Mən sənin nişanlın deyiləm. Dəniz mənə maraqlı deyilir, sənə barmağında üzüyü var, yoxdur. Sən mənim nişanlısan. Bitti. Lazım gəlsə bunun üçün... Nə bunun üçün? Nə? Lazım gəlməyəcək. Anar, bizim yollarımız ayrıdır artıq. Hə? Elə oldu? Görürəm, elə görürəm. Özvə təzə yol da tapmısan. Dəniz, məni bu yoldan keçənə dəyişirsən? Səni öldürəcəm! Dayanın, siz neyinirsiniz? Neyinirsən sən? Həkim çağırmaq lazımdır, çıx burdan. 2-3 dəqiqə ayılacaq həkim. Get burdan deyirəm! Anar. Anar. Anar, yaxşısan? Anar. Burada nə inirsən? Mən... Burada nə inirsən, dedim. Sənə deməmişəm ki, Dənizdən uzaqdın, Coşqun. Mənə Dəniz çağırmışdı. Dəniz? Niyə? O da sizin kimi. Anarı niyə qaçırdığımı soruşdu, başladı danlamağa. Yəni, danlamaq üçün çağırmışdı. Həqiqəti öyrənmək pisdir belə. Mən də səndən soruşacaqdım ki, bu Anar məsələsi nə məsələdir? Bunun nəyi pisdir ki? Pis deyil. Amma bir şey öyrənəndə
İnsanın şəxsiyyətini tapdalamaq olmaz. Davamlı onu ittiham eləmək olmaz. Mən səndən də, anardan da soruşacaqdım ki, bu nə məsələdir? Düz demirsən. Başa düşürsən mənə, düz demirsən, Coşku. Anardan soruşacaqdım ki, niyə hər dəqiqə başı sənin adını çəkir? Yeri gəlmişkən, anardan soruşa bilərsiniz hər şey. Sadəcə məndən soruşdunuz. Mən də son dəfə deyirəm ki, elə şey eləməmişəm. Necəsən? Dəniz. Bizdə olanları eşitdim evdə. Məncə siz Can xanımla bir-birinizi başa düşməmsiniz. Heç nə xatırlaya bilmədim. Keçmişdə olanların hamısını unutmuşam. Yadımda deyil. Dəniz, mən səndən danışmaq istəyirəm. Mənə biraz qulaq as. Nə danışmaq istəyirsən, Anar? Artıq hər şey bitdi. Yekunlaşdı. Danışdıq da bunu. Mənlə danışmadan sən buna tək başlığa qərar verə bilməzsən, Dəniz. Nə danışırsan? Bu qərarı nə mən vermişəm, nə sən vermişsən? Heç kim. Cahan xanım özü bu qərarı verib. Hamımızın yerinə. Bu mənim həyatım deyə Dəniz. Mənim həyatımla bağlı qərarlara məndən başqa heç kim qərar verə bilməz. O anam olsa da. Xeyr, elə deyil. Sən yəqin ki, xəbərin yoxdur. Can xanım mənə hər şeyi başa saldı və danışdı. Çox maraqlı məlumatlar da verdi mənə. Necə nişanlanmışıq və artıq necə nişanlı olmağımızı istəmir. Hətta bizim nişanlanma hekayəmiz belə danışılıb. Bir dəqiqə. Nə hekayəsi? Bizim... Nişanlanma, necə Cahan xanım bizim nişanlanmağımızı istəyib və sən də buna razılıq vermişsən. Yəni, belə çıxır da, hə, ana, sən göstər, mən həmin qızla evlənim. Yəni, sən necə istəyirsən, elə də olacaq. Dəniz, mən axı o vaxt bilmirdim. Nə olub burada? Nə olub burada, dedim? Bir şey olmuyor Bata. Anar da indi gidecek. Kim eləyib bunu? Cəlal əmi, her şey yaxşıdır. Kim eləyib bunu dedim? Yəni, belə diyandığın yerdə heç nədən gəldi, vurdu səni? Siz əlbəttə ki, onun tərəfini saxlayacaqsınız da. O axı sizin dostunuzun oğludur. Anar! Bunun məsələyə nə dəxli var? Sizə kim ixtiyar verib ki, gəlib mənim qızımın ofisində dava salırsınız? Coşqunla danışdım. Nə qədər sən buradasan, deyirəm sənə. Sən artıq dənizin nişanlısı deyilsən. Görüşməsəz yaxşıdır. Anardan xəbər var, Xəzəyin. Anardan? Bəli. Məni bu dəqiqə anarı qaçıran oğlan maraqlandırır. Oğlan bugün gələcək, Xəzəyin. 100%? Bəli, Xəzəyin. Görək də. Bir də, Xəzəyin, anar nişanlısının ofisinə gedib. Nişanlısının? Dənizin... Ofisi də var. Var, Xəzəyin. Hələ o coşqundur nədir? O da gəlib ofisə. Amma 5 dəqiqədən sonra çıxıb gedib. Bu evlənmək oyunları məni boğaza yığdı da.
Abla da pozuldu da nişan. Pozuldu, qutardı, getdi. Ta nə istəyirsən? Bu cahanın bu zibilləri heç qutarmaz. Tax, çıxar, nə bilim neynə, neynə. Adama deyərlər ki, sənin tərbiyə verdiyin bu anardan evlənən zibil olar. Bu adamın ki, bir gün burada, bir gün orada baş yerləməkdir. İndi də güya vurulub da qıza, Dəniz xanıma. Sənin nişanlın idi də, hara baxırdın? Xazin cavan oğlandır da, bəlkə sevir. Giy-giy danışma, bu cür fikirləri saxla özü ver. Cavan oğlandır da. Nə oldu sənin bu adamın? Əli z**dan bir iş gəlmir. Bir z**da düzəldə bilmir. Eşidim, sən zəng gəlirsin. Hə? Nə? Dərvizi soyacaq, nə? Bir ***dən madlar, hə? Sən ölsən, bu işin öhdəsindən gələ bilməsəm, sizin hanınızı başdasan olmaqla iki qovan kimi qovacam ətrafından. Nə desən, haqlısan, Xəzəyim. Biz onu tutan vaxtı, bu özü uşaqlardan birini tutub. Özə deyib ki, özüm gələcəm Ağabey müəllimin yanına. Baxaq da. Çox cəsarətli oğlan oxşuyur. Danışılacaq bir söz qaldı, Anar. Burada belə hərəkət elədiyimizə görə üzr istəyirəm. Sizdən də, Dənizdən də. Belə hərəkət deyəndə ki, gəlib dava salmışsınız. Bir də olmayacaq. Söz verirəm. Ata, çox xahiş edirəm. Mən artıq mövzunu uzanmağını istəmirəm. Mən də o deyirəm, qızım. Bax, Anar. Bu haqda, bugünkü hadisə haqda, Dənizdən də danışacağım. Coşqundan da danışacağım. Amma sən nə qədər buradasan, sənə bir də təkrar eləyim. Ümid eləyirəm ki, son dəfə sən artıq Dənizlə nişanlı deyilsən. Bura gəlməyin doğru deyil. Cəlal əmi, mən nişanın pozulmasını istəmirəm. Nə olubsa, məndən xəbərsiz olub. Sən günədən xəbərin olur ki, hər şey Cahan xanım sənin yerini həll eləyir də. Mən anamın dediklərinə razı deyiləm. Bunda fərqi var ki, Cahan xanım özü özünə bu haqqı verir. Bəsdir. Çox uzatdınız. Bax, Anar. Bugünə qədər ki, salama, hörmətə, münasibətə görə sənə ancaq bunu deyə bilərəm. Bir də səni Dənizin yanında görməyim. Mən... Görməyim, dedim. Bax, sən mənim evladımın yaşındasın. Məni çox danışdırma ki, qanqaraçılıq düşməsin, pərdə qalxmasın. Buna edəcək, tata. Hər şey bitib onsuzdan. Hər şey bitib deyirəm, amma mənim sənə sözüm elə bitməyib. Sən artıq anarla
nişanlı değilsen, niye maraqlanırsan onunla bu kadar? 30 ildən sonra birdən-birə qabağıma çıxıb, mən sənin oğlunam, deyirsən. Neynəməliyəm, bağrı olmasmalıyam sənə. Mənə o qıza al, mənə ancaq sən kömək edə bilərsən. Evləndir məni onunla. Nə desən, nə istəsən eləyərəm. Lazım olar evlənim, onu götürüb gedərəm buradan, uzaqlaşaram. Üzünü də görməzsən onun. Cahan xanım evdə yoxdur. Evdədir. Kimdir mən soruşam?